Bir daha salamlayıram hər kəsi, müsiflər heyəti, sizi salamlayıram, ekspertlər, dəyərli. Hələ demişik ki, ürəkdən danış. Çoxsa, danışacağım, valla. Valla danışıram. Valla danışacağım. Yəni, mən burdan çox adam, yəni, məni izləyən hər kəs salamlayıram. Bir də hərbiçilərimizi salamlayıram. Qardaşım var, Məmmədov Elnur Ehtibaroğlu. Zeynəb, onu da salamlayıram. Zeynəb, çox sağ ol, təşəkkür edirəm. Zeynəb, sən çox mu sevdin o adamı? Mən belə oldu, Zahir bəy, ilk başdan başlayayım da. Mən elə bir 19 yaşında idim, belə çılğın, danışan, gülən, pozitiv insan idi. Uşaq xasiyyətli, nə yalan deyim. Yəni, hər şey olduğu kimi görsünüz də, deyirəm, maska taxmamışam, ehtiyacım da yoxdur. Onsuz da insan iki üzü var, bir sərt üzü, bir mülayim üzü. Mən bir gün evimizdə idim, mənim atam dülgər işləyir, bu qapı pəncərə usta. Mənim yoldaşım da qaynanam, yoldaşım anası qaynanam, ona da burdan salamlarımı çatdırıram, çox yaxşı anadır o da. Ən əsası, mən həyat yoldaşımı dünyaya gətirdi, çox şükür. Bəs yaxşı, bəs bayaqlarım deyirdin ki, məni qoymurlar oturmağa, kim idi onu qoymayan? Nə oldu da, Zahir bəy, biz nəsə qovuşduq göstərilmə şeyinə, deyilərə, türklər, ara buruculuq, bulmacalı nəsə buna. Biz qovuşduq, mən yoldaşımı, nətər deyim, mən sevgi nədir bilməmişəm, Zahir bəy. Məktəbdə düzdür, hər bir qızı istəyirlər, sevirlər, amma mən o şeyə yaxın getməmişəm, çünki mənim anam həmişə deyir ki, qız uşağının taliyi ağ vərəqdir. Ora bir ləkə düşsə, necə ki, çeynəli belə göstərirdi həmişə ki, qızım, belə eləyəndir, ləkə görürsəm yayılır. Ad, namus, həmişə onu gözləmişəm Allahın izni. Yəni biz 4 uşaq olmuşuq, 4-ümüz də onu anamızın dediyi kimi. Allah əllərindən öpürəm, canım anam, ürəyim sən. Çox pozitivdir, ya. Yəni, həmişə o adı gözləmiş, həmişə demişəm ki, mənim, amma elə bilir ki, mənim 19 yaşım, 18-19 olsa da, sanki 23-24 yaşım var idi, o fikirim. Mən deyirdim ki, həmişə, baxırdım ki, kənardan o oğlan bu qızın dalına düşür, məktəb vaxtı bu, bir para qızların adı çıxırdı. Həmişə o şeydən qorxunub çəkinmişəm. Valideynimin yəni ciddi baxışı ki, mama məni öldürər. Yəni o şeylə, heç nə eləməz, prosto təmiz adımı qorudum. Çox şükür. Yəni yoldaşım da gələndə bizə, mən yəni sevginin nə olduğunu dediyim ki, bilməmişəm. Yəni çamadanı gətirdilər, üzr istəyirəm ifadəmə görə, nişan olundu, istənildi. Yəni dedilər ki, mənə soruşurdular ki, yəni nişanlım nə təbiri, dedim nə bilim. Yəni, bilmirəm, görməmişik bir-birimizi, bir mən onu bir dəfə, o vaxtı kaset satırdılar, o bir Səbuhi studiyasında olan kasetlər vardı, ha. Mən də nə bilim, o vaxtı Əmrahdı, İbrahim Tatlıses-di, bilişən mahnıları xoşlayırdım. Ora gedəndə bir dəfə, yəni özünə sonra etiraf edirəm, yəni içəri girdim ki, kaset almaq istəyirəm, başım bir də qaldırdı, deyir ki, çox ciddi insandır mənim yoldaşım, onu bəxtimə yazana qurban olaram. Dedi ki, mən başım çıxmır, oğlan gəlsin, dükkanın şəriyi, o verər sizə. Belə başın qaldırandı, bir şəhəmə dedim ki, ay Allah, nə gözə olu oğlandı. Bir dənə onu dedim, yəni belə xarici, ha, onun qarşı ürəyindəki gözəlliyi ona o qədər vurub ki, üzünə. Yəni o, belə nətər deyim, simpatişli gözəllik zad deyirlər, belə ayın belə oğlanlar, xeyr, o yox. Ürəyindəki onun gözəlliyi üzünə vurdu. Dedim, ya Rəbbim, nə qızıl olan, nə olan mənə də bəxtimə beləsini yazasan, dedim. Mən də onda oxuyurdum, nə bilim, onda, 11-də belə. Aradan illər keçdi, yoldaşımın BBC bizdən qonşudur, aramızda az məsafə var. O götürər, gələr ki, qonşu, kimi də ona göstəriflər, deyib ki, yox, istəmirəm, istəmirəm. Demək ki, onda ürəyi səni tutub. Bəy, o məni hələ görməmişdi, o istəmirəm, kimi deyiblər, deyib, istəmirəm, hicablı qız da göstəriflər. Yəni, deyib ki, bəyənmirəm, istəmirəm, belə. Könlünə yatmayıbdı, mən də onda belə saçı qısa, belə uşaq kimi idim, uşaq ruhlu. Təsəvvürlə, 18 yaşım var idi, qartopu oynuyordum. 18 yaşında qızlar 20-20 işlərlə məşğul olurdu, mən uşaqlarla qartopu oynuyordum. Bulağın başında, qar yağmışdı onda da. Nə başınızda ağrıdım, sonra yoldaşım da gəldilər, nəsə, o məni görüb, məhləmizə baxıb göstəriyib, məni görüb, mən də suya gedirdim bulağa. Düz iləri, o bulaq başı sevgisi dilləri, o nə gözəl sözdür, valla hə, bulağa gedirdim qabları da, elə bilin ki, qəhrəman bir qadın şey kimi, ikisini bu qoltuğuma vurmuşam, ikisini bu əlimdə, bir əlimdə də belə almanı dişləri ki, uşaq kimi. Sanki mən 18 yaşımda deyildim da, onda, 18-im təzə tamam olmuşdu, 19-a keçmişdim.
Dedim ki şeydi. Bir onu dedim ki Zeynep xala xoş gəlsin. Deyəndə heç bunu yoldaşımı görmədim da, fikir vermədim. O da başını belə tikibdi, çox ciddi idi. Sonradan onu pozitiv özüm elədim Allahın köməkliyindən. Mən suyum sıçradı ona. Vallahi hə. Onun qayısı qızlar da deyir ki, Zeynəblə tanış olandan sonra həmişə deyirdi ki, nəslində bütün qızlar deyir ki, biz anara salam verəndə Bismillah eləyib elə salam verirdi ki, biz acı belə söz deyəcək də qadınlarla arası yox idi. Bilməndən başqa. Zeynəb, bir şey soruşum səndən. Bəli. 18 il övladınız oldumu sizin? Xeyr, olmadı. Yəni ona gələcəm Zahir bəy. Biz bəs, ailə qurduq. Bəs çox üzr istəyirəm. Görmən nə zamandan tutulmağa başladı? Görmən 2018-ci ildən. Yavaş tamamən görmürsən də. Bəli, tamamən görmürəm. Mən də ona görə Allah'a çağırıb birinci Allah dedim, Rəbbim dedim. Sonra bir də sizə Zahir bəy, sizin ananızı çox yuxuda görürəm həqiqi mənada. Dilavər ananızı əllərindən öpürəm onu da. Sizin kimi evlad dünyaya gətirib. Yəni qurban olduğum Allah, hər kimə yuxuda deyir ki, iki ev görürəm. Biri görürəm sizin evinizdir, Günay xanımla yaşadığınız. Biri də ananızı. Mənə həmişə deyir ki, Zeynəb qızım, get Zahir sənə kömək olacaqdı. Və Allah and olsun Zahir bəy, yalan demirəm. Bəli. Dilavər ananız məni sizə yönləndiribdi. Yuxuda da deyir, yaşıl rəng görmək gözəldir. Gördüm, mən də dedim ki, şeyəm, başım açıqdı, yuxuda gördüm. Sizin xanımız mənə yaşıl rəngdə sevirdi, kəstüyüm, uzun. Dedi ki, bunu geyin, başı da ört, Zahir səni gözləyir. Ondan sonra başladım, mən də yəni, videolar çəkməyə, neçə dəfələr görmüşəm. Yəni belə ailə qurduq, sonra... Babamı necə təsəvvür eləyərsən, necə bir qadındır? Mən sizin ananızı biraz qara buğdayı, o vaxt gördüyüm kimi, saçı belə qısa görmüşdüm. Aha. Biraz da dolu görmüşdüm azmazda, indi yaşına görə. Amma çox yavaş danışırdı maşallah, mehriban qadın idi. Canım. İnsanları səsindən tanımaq canım olur. Amin. Yəni bu minvanla biz ailə qurduq, 5 ayın içində Zahir bəy nişan oldu, ailə qurduq. Ailə quranla... təzə ailə qurmuşdum, o cəhə başladılar. Biz qaydacıyıq studiya, Zeynəb. Qaydacıyıq, danışacıyıq hər şeyi. Kövrətdin biraz məni qız? Həqiqətən kövrətdin. Hələ kövrəlməli saatlarınız qabaqdadır zaten. Bəli. Tamam o zaman, yalla. Mən hava yeri demirəm ki, belə pis məndə çıxmaz. Ana, incimə bu sözü deyirsən demə, şit çıxır, amma deyəcəm. Deyəcəyəm, məndə nə varsa gəlir da, bilirsən deyəcəm. Onu saxla reklamdan sonra deyərsən, yaxşı indi demə, yaxşı.